Son dəqiqə, yeni yasamalda koronavirus aşkarlandı. Xəbərə başlamazdan əvvəl videonu maksimum like edin ki, çox insan görsün və çox insan agah olsun ki, virusdan qoruna bilsin. İndi isə keçək xəbərə. Hadisəni bilavasitə özümüz görmüşük və qeyd edək ki, hadisə yerində 5-6 ədəd postpatrol maşını və 3-4 ədəd təcili tibbi yardım maşınları var idi. Təcili tibbi yardım maşınının içində isə xüsusi geyimli maskalı təcili tibbi yardım əməkdaşları var idi. Həmçinin hadisə yerində Bakı şəhəri Yasamal rayonu 29-cu polis bölməsi əməkdaşları var idi. Polislərin maksimum səyi nəticəsində çalışırdılar ki, əraziyə maşınlar daxil olmasın və video çəkilişlər olmasın. Hadisə yerindəki şəxslərin verdiyi məlumata əsasən 4-5 nəfər koronavirusa yoluxması halı qeydə alınıb. Oradakı insanların bildirdiklərinə əsasən həmin insanlar İran vətəndaşı olublar və Yasamalda yaşayıblar. Kəskin qızdırma olduğu üçün isə təcil tibbi yardıma zəng vurublar. Qeyri-rəsmi məlumatlara əsasən həmin 4-5 nəfər koronavirus şübhəsi olan şəxslər hal-hazırda müayinə üçün mərəzəyə aparılırlar. Məlumatlara əsasən onlar mərəzədəki xəstəxanada müayinə alacaqlar və yaxud da karantində qalacaqlar. Sizdən xahişimiz odur ki, videonu maksimum şəkildə like edin ki, Yasamalda yaşayan və digər Bakıda yaşayan şəxslər maksimum agah olsunlar və maksimum koronavirusdan qorunsunlar. Fikirlərinizi kommentlərdə bildirin və kanala abunə olmağı unutmayın.